Salamlar hər birinizə. Mən Mehdiyeva Aytəkin. Gözəl Zöhrə müəlliməmin hazırladığı çevrəyə aid olan PDF-dən bir neçə sualın izahına baxacaq bu gün. Deməli, mənə deyir ki, A, P, B bucağını alfa adlandırıb və məndən bu alfanı soruşur. AB qövsünü verib 75 dərəcə, CD qövsünü verib 25 dərəcə. Və mən bilirəm ki, bu alfanı hansı düsturdan tapıram? Bilirəm ki, AB qövsündən, yəni 75 dərəcədən çıxmalıyam. CD qövsünü, yəni 25 dərəcəni bölürəm 2-yə. Bu da mənə verəcək 75 çıxılsın 25, 50. 50-ni də 2-yə bölürəm, alıram ki, cavab 25 dərəcə imiş. Sonra keçdik digər suallara baxaq. Məsələn, burada Gözəl müəlliməmin hazırladığı qeydə baxmaq istəyirəm. Bu qeyddə bizə nə deyir? Bizə deyir ki, ümumiyyətlə biz bilirik ki, əgər çevrəyə 2 dənə toxunan çəkilibsə, bu toxunanlar bilirik ki, bir-birinə bərabər olur. Yəni, bax buna dördbucaqlı kimi də baxa bilərəm və yaxud da əgər bilirəm radius toxunana hər zaman hansı şəkildə olur? Perpendikular şəkildə olur. Və burada da bir dənə də radiusu verib, mənə perpendikular verib və bunları da bərabər göstərib və deyir ki, ümumiyyətlə, yəni bu qövs, istəyirəm fərqli rənglə göstərim, bu qövs ilə bu alfanın cəmi, mən bilirəm ki, qaydaya görə, bax burada da verib, qaydaya görə bilirəm ki, 180 dərəcə olur. Məsələn, mənə buranı 70 dərəcə veribsə, alfam, indi burada balaca göstərir. Məsələn, alfam olacaq nə? 110 dərəcə və yaxud da əksinə şəkildə götürərəm. Buranı 110 dərəcə götürərəm. Məsələn, buram olsun 110 dərəcəm. Alfam nəyə bərabər olacaq? 70 dərəcəyə bərabər olacaq. Və bilirəm ki, əgər buna bir dördbucaqlı kimi baxsam, qırmızı ilə rənglədiyim hissəyə 90 dərəcə, 90 dərəcə. Ümumi bilirəm ki, dördbucaqlının daxili bucaqlarının cəmi 360 dərəcədir. 90, 90, 180 və bilirəm ki, bura məsələn bir dənə beta bucağı desəm, beta ilə alfanın cəminə nə qalacaq? 180 dərəcə qalacaq. Çünki bu x-i 180, 360-dan 180-ı çıxıram, alıram ki, alfanın, betanın cəmi 180 dərəcədir. Yəni, bunu bu qaydanı tətbiq edirik. Sonra keçirik yarım çevrəyə. Yarım çevrədə bizim qaydamız var ki, burada da bax, tamamlasam da həmin qaydanı görəcəm. Əgər bir dənə yarım çevrəyə bir dənə toxunan çəkilibsə, diametri bütöv bu şəkildə verirsə mənə, mən bilirəm ki, alfam ilə buranın AD-nin cəmi 90 dərəcə olur. Necə ki, tam çevrədə biz bütöv hissə ilə alfanın cəmini 180 götürürdük. Amma yarım çevrədə isə alfa ilə həmin bu AB qövsünü cəmini 90 dərəcə götürəcəyik. Baxaq indi bu suala. Bu sualda bizə nə deyir? AB qövsünü verib, buranı verir mənə 70 dərəcə və deyir AP bir dənə toxunan çəkilib və bu da buradan keçir. Burada birləşdirsəm, bilirəm ki, bu çevrənin radiusudur, bu radiusudur. Yəni, onlar əslində bu sualda ehtiyac yoxdur, sadəcə bildirdim, yazdım. Deməli, mənim qaydam hansı şəkildə idi? Bilirəm ki, bu qövs ilə bu alfamın cəmi 90 dərəcə eləyir. Deməli, yazıram 70 dərəcə plus alfam bərabərdir 90 dərəcə. Buradan da alfanı tapıram, 90-dan 70 çıxsam, alıram ki, 20 dərəcə. Burada da cavabı bu şəkildə verib. Sonra keçək bu suala baxaq. Bu da bir qaydadır. Bu qaydanı nə cür tətbiq edirik? Baxın, 2 dənə əgər çevrə çəkilibsə, bu çevrələrin toxunduğu hissə, buradan bir dənə belə bir vətər verib. Bu vətərlər artıq bax, birləşdirə bilirəm. Bu vətər, buradan da belə bir dənə vətər, digər çevrəyə də vətər çəkilib. Yəni, bu vətərlərin kəsişdiyi hissə bir-birinə perpendikular olur. Yəni, qayda kimi də götürsəm, bax, alfam ilə bucaq, deməli, BAC ilə bucaq YD-nin cəmi 90 dərəcə verəcək mənə. Yəni, alfa ilə betanın cəmini 90 dərəcə götürəcəm. İndi baxaq bu misala. Bu misalda nə deyir? Bu misalda da eyni şəkildə. Əgər mən burada bunu birləşdirə bilirəm də, düzdürmü? Bunu birləşdirsəm belə, bunu birləşdirsəm belə, alıram ki, bu bucağım 90 dərəcədir. Və bayaq qaydada göstərdim ki, bu 30 dərəcə ilə bu alfanın cəmi mənə nə verməlidir? Bu 90 dərəcəni verməlidir. Yəni, 30 topla alfam bərabərdir 90 dərəcəyə. Alfa da bərabər olacaq 60 dərəcəyə. Bu da bir sualım. Digərinə baxaq. Burada bir toxunan, ümumiyyətlə bu qaydanı bilirəm də, yarım çevrə olmaz, tam çevrədə də bilirəm ki, bir dənə toxunan çəkilibsə, toxunana əgər daxildən radius veribsə, bu radiusla bu toxunan hər zaman perpendikular olur. Bu radiusumdursa, burada radius olur, burada radiusdur bilirik. Sonra isə keçək, buna uyğun misala baxaq.
Deməli mənə nə deyir? Bir dənə AB toxunanı verib, buranı alfa deyir və deyir, bax, bura radiusdursa, bilirəm, burada radiusdur. Bu AC də. Çünki deyir axı AC ilə işarələyib mənə göstərdi ki, AC ilə OY bir-birinə bərabər. Deməli AC də radius olacaq. Radiusla bir dənə burdan BO, bir dənə deməli radius çəkirəm. Bu da radiusumdur mənim. Bilirəm ki, bu radiusla bu AB toxunanın bir-birinə perpendicular olur. Yəni burada bir dənə kiçik düzbucaqlı üçbucaq yaranacaq. Baxın, düzbucaqlı üçbucaq. Bura 2R-dir, bu tərəf R-dir və mən buna baxanda düzbucaqlı üçbucağı çəksəm, baxanda bilirəm ki, bu R-dir. Bura məsələn olsun 90 dərəcənin qarşısında 2R. Burada biləcəm ki, düzbucaqlı üçbucaq biri R-dirsə, biri 2R-dirsə, 90 dərəcənin qarşısında 2R-dirsə, deməli 30 dərəcəymiş ki, bu bucağın. Bunun qarşısındakı tərəf R-dir, digər də 60 dərəcə olacaq. Bu da olacaq R-3. İndi məndən burada nəyi soruşur? Alfa bucağını soruşur. Alfa bucağım da, bax, alfa hansı bucağın, hansı tərəfin qarşısındadır? R tərəfinin. Burada 2R-dir. Deməli, alfam neçə dərəcə olacaq? 30 dərəcə olacaq. Bax, buradan da göründüyü kimi. Sonra bir sualla da buna da baxaq, sonra bitirək videomuzu. Deməli, bu qaydada nədir? Bu qaydada isə deyir, 2 dənə çevrə yenə toxunur. Bunların kəsişdiyi hissəm, buram alfadır. Bax, bura alfadırsa, bu bucaqla bu bucaq bir-birinə bərabər olacaq. Yəni, mənə də burada verib ADB qövsü, bax, ADB qövsü ilə BYC qövsü bir-birinə bərabərdir. İndi baxaq burada bunu, bu da düsturdur. Deməli, bura ümumiyyətlə bilirəm ki, çevrəyə əgər bir dənə vətər çəkilibsə, bunun fərqini ilə göstərim. Bir vətər çəkilibsə, buradan mərkəzdən vətərə olan məsafə perpendikular olacaq. Burada da bir dənə vətər. Bu da buna perpendikular olacaq və buradan buranı birləşdirib mənə radiusu verib. Bura y-dir, bura x-dir. Bu düzbucaqlı üçbucaq alınır da buradan. Mən buradan nə görürəm? Görürəm ki, x-dən y-ni necə taparam? Bilirəm ki, x-in kvadratı, və burada da yazıb, topla y-nin kvadratı bərabərdir l-in kvadratına. Bir dənə bu misala baxaq. Deməli, burada da eyni şəkildə radiusumu verib 5/2. Bax, buradan bir dənə o, məsələn, f. Bunu fərqli rənglə göstərim. Qırmızı ilə. Bir dənə O, F perpendikuları indirirəm. Bilirəm də mərkəzdən vətərə perpendikular indirsəm, bu ümumi ASM 17 topla 7 mənə 24-ü verəcək. 24-dürsə, buradan bura yarı bölür də mənim o F-im. Deməli, buradan bura 24-ün yarısı. Bu hissəm 12 olacaq. Bu hissəm də 12 olacaq, bütöv bu hissəm. Bura 7-dirsə, bu balaca hissəyə nə düşəcək? 12 olması üçün 5 düşəcək. Yəni, burada bir dənə balaca düzbucaqlı üçbucaq alınır. Bura 5/2-dir, bura 5-dir. Və mən bilirəm ki, hipotenuz 5/2-dirsə, bir katetim 5-dirsə, deməli, o f-mən nə düşəcək? O f-im də 5-ə bərabər olacaq da, buradan görürəm. Və yaxud da düzbucaqlı üçbucaqdır da. Buranı tapmaqdan ötürü, məsələn, bura bir dənə x desəm, x-i tapmaqdan ötürü x-in kvadratı bərabər olacaq 5/2-nin kvadratı minus 5-in kvadratı. Və buradan da alıram ki, 50 çıxılsın 25, mənə 25 verir. X-i tapıram ki, nəymiş? 5-miş. Yəni, buradan Fiqor teoremindən istifadə edərək həmin o f tərəfini tapa bilirəm, hündürlüyünü tapa bilirəm. Və keçirəm indi digərinə baxıram. Baxın, bu digər üçbucağa baxıram. Bu digər üçbucağı burada belə çəksəm, belə. Bu düzbucaqlı üçbucaqdır. Bu tərəf 12-dir və tapdım ki, bura 5-dirsə, AO, yəni radiusum nəyə bərabər olacaq? AO. Yəni, bunu da mənim radiusum. Radiusum bərabər olacaq 5-in kvadratı topla 12-nin kvadratı. Yəni, 25 üstə 144 mənə 169-u verir. R-in kvadratıdır burada. R də bərabər olacaq nəyə? 13-ə.